Verilişimizin qaynar xəttinə müraciət edən İlham Sərdarov gecə saatlarında idman zalının qanunsuz olaraq sökülməsindən şikayətçidir. O, özünə məxsus idman klubunun heç bir xəbərdarlıq edilmədən mart ayında Olympus Park tikinti şirkəti tərəfindən darmadağın edildiyini iddia edir. Mart ayının 20-si gecə saat 4-də işləmiş, mənə zəng gəldi, tanımadım bir nömrədən. Zəng gəldi ki, İlham müəllim, bəs sizin zalı sökürlər. Mən dedim, ola bilməz, necə sökürlər zalı? Dedi ki, bəs burada cəmaat əhali səsküdən yata bilmir. Mən də dərhal bizim evimiz yaxındadır. Dərhal maşına əyləşib gəldim. Gəldim, gördüm ki, bu hasarın darvazanı bağlayıblar. Darvazanı bağlı, içəridə də 30 nəfər mühafizə. Mən də darvazanı güclə açdım. Ekskavator işlədən işçi mənə görüb dərhal qaçdı. İşıqları kəsərək, kameraları söndürərək, ekskavator vasitəsilə mənim obyektimi darmadağın etmişlər. Mənə heç bir xəbərdarlıq olmadan, nə yazılı, nə şifahi. Hansı ki, bu avadanlıqlar hal-hazırda ora avadanlıqlar qalıb tikintinin altında. Artıq 2 aydır, mart ayının 20-sindən bugünəcən o dağıntılar altında qalan əşyaları götürə bilmirəm. Şikayətçinin sözlərinə görə artıq 2 aya yaxın müddətdir ki, ona dəymiş ziyan tikinti şirkəti tərəfindən ödənilmir. Hazırda çarəsiz vəziyyətdə qalan İlham Sərdarov deyir ki, tikinti şirkətinə heç bir rəsmi icazə verilməsə də, onlar gecə saatlarında tikinti işlərini davam etdirirlər. Onlar gizlin-gizlin işlərini davam edirlər. Yəni, öz başınaqları davam edir. Artıq ki, biz dövlət qurumlarına müraciət etdikdən sonra, məktub, telegram vırdıqdan sonra qərarı alıblar ki, həqiqətən bura qeyri-qanuni tikilidir. Çünki burada ara məsafəsi yox, burada başqa cinayətlər də törədilib, burada ekoloji cinayət də törədilib. Çünki icazəsiz ağaclar çıxarılıb, 30-dan çox ağac çıxarılıb, bəzilən yeri dəyişdirib, bəzilən məhv edilib. Ərazidə çəkiliş apardığımız zaman sökülmüş idman klubunun hazırki vəziyyəti ilə tanış olmaq istəsək də, təəssüf ki, bütün cəhdlərimiz nəticəsiz qaldı. Hətta nəinki bizim, heç obyekt sahibi İlham Sərdarovun da üzünə qapı açan olmadı. Öz obyektimə getmək istəyirəm, qapını da açmırlar, belə vəziyyətdə qalmışıq belə. Bıraxmırlar içəri, hansı özəl kubçalı obyektimdir. Məsələdə ittiham olunan tərəf Olympus Park tikinti şirkətindən münasibət öyrənməyə çalışdıq. Tikinti şirkətinin icraçı direktoru Mehdi Bəbirov, şikayətçi İlham Sərdarovun səsləndirdiyi bütün fikirlərin əsasız olduğunu bildirdi. Həmçinin Mehdi Bəbirov mövcud problemin həlli üçün şirkət tərəfindən İlham Sərdarova bir çox təkliflər irəli sürüldüyünü də bildirdi. Bir il ərzində demək olar ki, bir 7 dəfə, axırıncı dəfəni də nəzərə alsaq, 7 dəfə görüşümüz olub. Yüksək səviyyədə qarşılanma ilə, hörmətlə, izzətlə, yəni ofis səviyyəsində bir görüşümüz olub. Bizim ona həmin o 240 kvadratın, sənəddə də siz görürsünüz ki, 240 kvadrat, o ki, deyir ki, 300 kvadrat, o bu ərazini ki, əvvəlcədən zəbt olunmuş bir yerdir, bu sənədlə bizim torpağın üzərindədir. Yəni bu icrada elə bir ki, hansısa bir müqavilə əsasında, hansısa bir məbləğ ödənilir il ərzində, bu o hesab, buranı da özü üçün hesablayır. Hansı ki, o bu sənəddə yoxdur. Bu, müqavilə ilə. Onun müqabilində birinci başlanğıc olaraq 2 milyon bizdən pul istəyib. Bir il ərzində 1 milyon 700 minlən bu bir qəpikdə aşağı söhbəti olmadı. Axırıncı görüşlərdə də bizə bir səsdə SMS göndərdi rəhbərlik səviyyəsindəki. Siz, mən sizinlə ancaq heç bir görüşə gəlmirəm. Mənim vəkilin sizinlə notariusda 1 milyon 700 mini götürüb gələrsiz, orada görüşərik. Biz o 1 milyon 700 mini heç bir sənədlə hesablayıb çıxarda bilmirik ki, biz ona 1 milyon 700 mini hansı əsasla verək. Yəni bu bugünkü gün böyük bir problem. Evladına da parka baxan tərəfdən bir dənə mənzil təklifimiz var idi. Əlavə də bugünləri ki, bu ziyan dəyib ona kompensasiya. Bugünləri onun sport zalında məsələn, nə əzilibsə, sınıbsa, nə ki, ziyan görüb, onun da pulunu hesablansın, biz razıyıq, biz onu da ödəyək. Müsahibədən sonra şirkətin icraçı direktoru Mehdi Bəbirov sözügedən əraziyə baxış keçirdi. Hər iki tərəf qaranlıq, mübahisəli məsələlərə aydınlıq gətirməyə çalışdılar. Razılaşsın, dost olsun bizi ilə, qardaş olsun, gəlsin Olympusa. Necə deyirlər? Bir dənə kadr kimi. Məcburi deyil axı. Bu heç kəsin taleyini həll edə bilməz. Mən heç bugünkü gündə mənim zalımın bərpasını istəyirəm. Bərpa eləyə bilərik, veririk. Bərpanı veririk. Var hazırdır. Gəlsin başlayaq təmirə. Bu görürsüz gördüyünüz isə öz zalını istəyir. Təzminat ödənilsin. Mənə təzminat ödənilsin.
və onlar bərpa eləməsin. Mənim kompensasiyamı versin, məhkəməyə biz belə müraciət eləmişik. 1 milyon yarım. 1 milyon yarım istəyir. O pul da bizdə yoxdur da. Yəni uzun sürən danışıqlardan sonra təəssüf ki, hər iki tərəf problemə öz prizmasından baxdığı üçün onlar arasında heç bir razılıq əldə olunmadı. Bizə görə ki, hansı çox. Biz təklif elədik ki, orucu qayda gəlir, biz onlara pul da təşrif edildi ki, biz tərəfdən ki, yəni biz halallıq kimisə haqqına girmiş olmayaq da, ona da gəlmədilər insanlar. Mən artıq neyim, mən nə deyim? Mübahisə olmadım, gebsiz sıraxası, necə oturur? Mübahisəli məsələ ilə bağlı Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən rəsmi münasibət öyrənməyə çalışdıq. Komitənin mətbuat katibi Ramiz İdrisoğlu mövcud problemin komitə tərəfindən araşdırıldığını bildirdi. Problem verilişi olaraq məsələni diqqətdə saxlayacağıq.